VHP Gənclər Təşkilatının təşəbbüsü ilə Mənim Vətəndaş Hüquqlarım silsiləsindən növbət tədbir 10 dekabr Beynəlxalq İnsan Hüquqları günü ilə bağlı keçirilib. 1948-ci ildən hansı hüquqlarımız var? Mövzusunda keçirilən dinləmədə NİDA Vətəndaş Hərəkatı İdarə Heyətinin üzvü hüquqşünas Zahar Qurbanlı insan hüquq və haqları ilə bağlı beynəlxalq konvensiyalarda nəzərdə tutulan müddəalar, bu sahədə Azərbaycan Respublikasının qanunvericiliyi və Azərbaycanın qoşulduğu konvensiyalar barədə mühazirə deyib. Qeyd edək ki, 20-ci əsrdə insan hüquqları sahəsində əsas sənəd 10 dekabr 1948-ci ildə BMT tərəfindən qəbul olunmuş insan hüquqları haqqında ümumi deklarasiya olub və 1950-ci ildən başlayaraq 10 dekabr beynəlxalq insan hüquqları kimi qeyd edilir. Bu nəzəriyyənin tərəfdarları fərdin dövlətdən üstün olması, yəni fövqəli dövlət olması qəbullanırlar. Yəni hüquqları fərd verir, dövlət yox. Digər bir çox nəzəriyyələr də var. Bizim hal-hazırki durumumuzda, yəni Azərbaycan siyasi sisteminə aid olan ən əsası odur ki, SSR dövründə qəbul olunan nəzəriyyədir. Deməli, SSR dövründə anlayış var, dövlətə verilən anlayış var dərsliklərdə və başqa yerlərdə. Onlar hesab edirdilər ki, dövlət istismarçı sinifin istismar olunanlar üzərində zorakılığının saxlanması üçün təşkil olunan aparatdır, siyasi təşkilatdır. Və maraqlısı burasındadır ki, onlar dövlətə belə bir anlayış verirlər və görünür tənqid anlayışdır və özləri də o anlayışı doğrultmaq uğrunda çalışırdılar. Yəni bir qrup insanın digər çoxluq üzərindəki hakimiyyətinin zorakı olduğunu saxlanmasıdır.